Giriş qurğularını müəyyən edin. Sıçan, klaviatura, monitor, proyektor, plotter və rəqəmsal fotokamera. Baxaq. Giriş qurğuları və çıxış qurğuları anlayışı var. Giriş qurğuları informasiyanı kompüterə daxil edən qurğulardır. Çıxış qurğuları isə onları xaric edən qurğulardır. Yəni buna ona görə daxil etmə və xaric etmə qurğuları da deyilir. Sırayla baxsaq sıçan. Sıçan bizdə nə edir? Kompüterə komandaları daxil edir. Yəni biz sıçan vasitəsilə nə edirik? Kompüterə komanda verə bilirik. Məsələn, hansısa bir papkanı aç, hansısa bir faylı aç və kursorun yerini dəyişmək üçün və s. kimi komandalar daxil edir ki, bu da əslində nədir? Bir baxıma informasiya daxil etmiş oluruq da ona. Yəni bir verdiyimiz komanda da bizə informasiya sayılır. Deməli bizdə sıçan doğru cavabdır. Klaviatura vasitəsilə nə edirəm? Klaviatura vasitəsilə mətnin informasiyanı daxil edə bilirəm və ya məsələn onunla dediyim kimi sıçandakı kimi bəzi komandaları daxil edə bilirəm və s. Monitor bizdə nədir? Görüntü informasyasını xaric edən, yəni çıxış qurğusudur. Proyektor da eynisində görüntü informasyasını xaric edən qurğudur. Plotter də bizdə printerin biraz böyüyüdür. Yəni ki, neyini kağız üzərində çap edir. Yəni informasiyanı o formada xaric edir. Bir də qaldı rəqəmsal fotokamera. Fotokamera nə edir bizdə? Yəni kamerada adi bildiyimiz görüntünü kompüterə daxil edir. Yəni ki, bu da giriş qurğusudur. Cavabımız burada olur 1, 2, 6. Yəni A variantı.